qısaca araşdırma apardıq və aparılmış araşdırma zamanı müəyyən edildi ki, həqiqətən də YouTube kanalındakı mənim audio səs zapislərimin silinməsi məhz Nailə Bakının Sabunçu rayonunda yerləşən 177 nömrəli məktəbin direktoru Nailə Məmmədova tərəfindən YouTube şirkətinə edilmiş şikayət olub və həmin şikayət əsasında YouTube kanalı özü avtomatik olaraq həmin videonu silib. Amma mən Teymur Kərimov haqqında bu cür sözləri deməkdə əsasım ondan ibarət idi ki, Nailə Məmmədov o şəxsən özü mənə məhkəmə prosesində dedi ki, mən 2000 manat pul xərcləmişəm jurnalistlərə, həmin videoları oradan siliblər. Və bu söz mənim xoşuma gəlmədi və buna görə də mən Facebookda, sosial şəbəkədə, öz səhifəmdə Teymur Kərimov haqqında bu cür sözlər demişdim və bu gün Teymur Kərimovla əlaqəm zamanı bir daha həmin xüsusatların düz olmadığını bildirdi və o YouTube kanalından silinməklə bağlı rəsmi belə deyək, müraciəti göndərdi. Mən bir daha bildirmək istəyirəm ki, Teymur Kərimovun və digər jurnalistlərə Nailə Məmmədovanın bu cür şər böhtan xarakterli çıxışları və jurnalistləri bir növ bir-birinə vurdurmaq üçün, bir-birindən belə deyək, küsur salmaq üçün bu cür hərəkətlər edir və hər... Hörmətli Kanal 1 internet televiziyasının izləyiciləri və Azərbaycan xalqı, bizim kanal artıq 2 aydır ki, maliyyəsiz şəkildə efirini davam etdirir. Bugünə kimi demək olar ki, siyasi səhnədən uzaq olaraq yalnız Azərbaycan vətəndaşlarının problemini çəkərək ictimailəşdirmişik və bir neçə şəxsin də probleminin həllində müsbət rəyləyiş əldə etmişik. İndiyə kimi siyasətçilərin hər hansı bir dövlət orqanının bizlərə göndərdiyi təklifə hə deməmişik və yalnız uca Azərbaycan xalqının yanında olmuşuq və bugündən sonra da sizlərin yanında olacağıq. Lakin haqqı pozulmuş Azərbaycan insanının yanına gedib onun problemini işıqlandıra bilmirik. Buna səbəb isə kanalın maliyyəsinin olmamasıdır ki, bu da artıq bizi çıxılmaz vəziyyətə salıb və hər gündə salmaqda davam edir. Sizlərdən xahiş edirik ki, iyanə olaraq bizim kanala yardım edin. Haqqı pozulmuş, hüquqları əlindən alınmış insanların yanında ola bilək. Çox təəssüf ki, ölkədə demək olar ki, dövlət kanallarının hamısı xalqın yanında deyil. İnternet televiziyaların proqramlarının 80% siyasi fəaliyyətlə məşğuldur və belə olan halda demək olar ki, yalnız xalqın içində olan, xalqla birbaşa təmasda olan kanal bir internet televiziyasının yaşamasına yardım edin. Yardımın böyük kiçiyi olmur. Əziz xalqımız, bizimlə olduğunuza görə hər birinizə təşəkkürümüzü bildiririk.